Sumqayıt şəhərinin 65 illiyi münasibəti ilə bir sıra xarici qonaqlar da şəhərimizə təşrif buyurdular və ümumilli lider Heydər Əliyevin heykəli önündə keçirilmiş tədbirdə yaxından iştirak etdilər. Qonşu ölkə olan Gürcüstanın Rusavi şəhərinin merinin müavini və İtaliyanın şimal bölgəsinin bələdiyyə nümayəndəsi şəhərimizlə və keçirilən tədbirlərlə bağlı öz təəssüratlarını bölüşdülər. Very nice with a lot of green. Burada çoxlu gənc insanlar var. Bu gənclərin gələcəkdə çoxlu şansları olacaq. Şəhərdə həmçinin çoxlu yaşıllıqlar var. Biz də yaşıllığı çox sevirik. Sumqayıt şəhəri İtaliyaya daha yaxındır. Düzdür, məsafəcə bir-birindən uzaq olsa da, ürəklərimiz daha yaxındır. Bugünkü tədbirdə də yaxından iştirak etdik. Oradakı atlılar, karate üzrə uşaqların çıxışları daha çox xoşumuza gəldi. Biz Sumqayıt şəhəri icra hökumətinin başçısı ilə görüşdük. Xoş təəssüratlarla ayrıldı. Şəhərin inkişafı və gözəlləşməsindən çox məmnun olduq. Qardaş olaraq bu inkişafı alqışlayırıq. Görüş zamanı icra başçısı şəhərin gələcəkdə sənayenin də inkişafı istiqamətində görülən işlər barədə bizə məlumat verdi. Предприятие, сегодня мы видим, что İntizar Ədalət qızı Elbrus İsmayılov, Dünya TV.